Herkese salam, kanalıma hoş geldiniz. Türkiye'nin meşhur aktrisası Yağmur Yüksel'den yeni görüntüler geldi. Yağmur Yüksel son dövrlərdə həm ekran görünüşü, həm də özünə məxsus tərzi ilə diqqət çəkən gənc simalardan biridir. Təbii gözəlliyi, sadə, amma zövqlü kombinləri və enerjili aurası ilə sosial mediada böyük maraq görür. Xüsusilə gündəlik stilində rahatlıq və elegant görünüşü birləşdirməsi izləyicilər tərəfindən çox bəyənilir. Aktrisanın istifadə etdiyi oversize pencəklər, basit kombinlər, denim parçalar və yumşaq tonlardakı makyaj görünüşü onun stilini daha da fərqləndirir. Saç düzümü və təbii mimikaları isə ona həm səmimi, həm də cazibədar aura qatır. Yağmur Yüksel xüsusilə gənclər arasında moda və kombin ilhamı verən adlardan biri hesab olunur. Onun paylaşdığı şəkillər və ekran obrazları tez-tez trendə çevrilir və fan səhifələrində